Gələn aydan etibarən yeni inşa olunan çox mərtəbəli yaşayış binalarına qaz sayğacları pulsuz quraşdırılacaq. Oxu 24 Rumun məlumatına görə bu barədə Azəriqaz İstehsalat Birliyinin baş direktoru Ruslan Əliyev Facebook səhifəsində etdiyi canlı yayım zamanı məlumat verib. Ruslan Əliyevin sözlərinə görə artıq heç bir mülk sahibi vətəndaşdan qaz sayğacına görə ödəniş tələb edə bilməz. Qurum rəsmisi bu cür binalardan ev alan vətəndaşları diqqətli olmağa və aldanmamağa çağırıb. Qeyd edək ki, bu vaxta kimi mülk sahibləri sayğacıları Azəriqazdan satın alırdılar.